Prezident İlham Əliyev xalqa geniş formada müraciət edib. Ölkə başçısı çıxışının sonunda işğaldan azad edilmiş yeni ərazilərin adlarını açıqlayıb. Bunlar Zəngilan rayonunun 1-ci Alıbəyli, 2-ci Alıbəyli, Rabənd, Yenikənd kəndləri, Cəbrayıl rayonunun Qoşudlu, Sofulu, Dağmaşanlı, Kürdlər, Hovuzlu, Çələbilər kəndləri, Qubadlı rayonunun Padar, Əfəndilər, Yusufbəyli, Çaytumaz, Xanlıq, Sarıyataq, Molla Bürhan kəndləri və Qubadlı şəhəridir. Yaşasın Azərbaycan ordusu, yaşasın Azərbaycan.